SOCAR əsasən 2007-ci ildən sonra neft və qaz hasilatı ilə yanaşı biznes portfelini şaxələndirmək və ölkəyə əlavə dəyər qazandırma məqsədi ilə bir sıra strateji layihələrin icrasına başladı. Belə layihələrdən biri də məhz Heydər Əliyev adına neft emalı zavodunda davam edən modernizasiya və yenidən qurma işləridir. Bu layihənin əsas məqsədi nədir? Neft emalı sənayesinin inkişafını təmin etmək üçün və ölkədə olan yanacağı olan tələbatın tam ödənilməsi üçün və yüksək keyfiyyətli məhsulları istehsal eləmək üçün 2015-ci ildən Heydər Əliyev adlı neft emalı zavodunda yenidən qurma modernizasiya layihəsinə start verilmişdir. Layihə qarşısında məqsəd qoyulmuşdur ki, avtomobil yanacaqlarının keyfiyyəti Avro 5 standartlarına çatdırılsın. Avro 5 standartlarında istehsal olunacaq benzin və dizel ölkəyə nə kimi üstünlüklər bəxş edəcək? Bunun nəticəsində ətraf mühitə atılan zərərli maddələrin miqdarı kəskin şəkildə azalır və ekoloji durum yaxşılaşır. Bu yanacağın mühərriklərdə istifadə olunması o mühərriklərin resurslarını artırır. Dizel yanacağının yüksək keyfiyyətli olması ona imkan yaradacaq ki, benzinə olan tələbat nisbətən azalsın və dizel mühərriki ilə istismar edilən avtomobillərin sayı artsın. Modernizasiya və yenidən qurma layihəsinin ümumi investisiya dəyəri nə qədərdir və hansı maliyyə vəsaiti hesabına həyata keçirilir? Dövlət vəsaiti hesabına maliyyələşdirilməsini nəzərdə tutur və bugünə bağlanmış 3 əsas müqavilələrin dəyəri təxminən 1.6-1.7 milyard dollar civarındadır. Hal-hazırda modernizasiya layihəsi hansı mərhələdədir? Layihənin məqsədlərinə nail olmaq üçün biz neftin ilkin emal gücünün artırılmasını təmin etməliyik. Məlum olduğu kimi, hazırda bir ədəd ilkin emal qurğusu 6 milyon ton il gücündə mövcuddur. Lakin emal gücünün təqribən 8 milyona qədər artırılması olduğundan məqsəd kimi, biz keçmiş Azərneftiyax İstehsalat Birliyinin sahəsindən bir ədəd 2 milyon ton layihə gücü olan ilkin emal qurğusunun modernizasiya sahəsinə köçürülməsini nəzərdə tutmuşuq. Modernizasiya işləri tamamlandıqdan sonra zavodda hansı məhsulların istehsalı artırılacaq? Avtomobil benzinlərinin həcmi 1.2 milyon tondan 2.2 milyon tona, dizel yanacağının həcmi 1.9 milyondan 2.9 milyon tona, neft-kimya məhsullarının həcmi 112 min tondan 390 min tona, reaktiv mühərrik yanacağının istehsalı 600 min tondan 1 milyon tona və bitum istehsalı 200 min tondan 400 min tona qədər artırılacaq. Hal-hazırda 95 və 98 oktan benzin ölkəyə idxal yolu ilə qəbul olunur. Bu layihə tamamlandıqdan sonra biz daxili tələbatı bu məhsullarda tam olaraq ödəyə biləcəkmi? Ümumilikdə 14 dənə yeni qurğunun tikintisi nəzərdə tutulub. Bunların içində bir neçəsi sırf yüksək oktanlı avtomobil benzinlərinin istehsalı üçün nəzərdə tutulub. Və bunların inşası ilə istənilən növ avtomobil benzininin istehsalını təmin edə biləcəyik. Hansı yarı məhsullar SOCAR-ın digər müəssisələrinin əsas xam malı ehtiyacını qarşılayacaq? Daha yüksək keyfiyyətdə və daha böyük həcmlərdə neft emalı qazları istehsal ediləcək və Azərkimya İstehsalat Birliyinə ötürülərək ÖP300 qurğusunun xam mal təminatını təmin edəcək. Bu da öz növbəsində SOCAR polimer istehsalatlarına ötürülməsini təmin edəcək və oradakı son məhsul istehsalatlarını davamlı olaraq xammalla təmin edəcək. Son olaraq, modernizasiya və yenidən qurma işləri nə vaxt yekunlaşacaqdır? 2021-ci ilin ortalarına artıq modernizasiya nəzərdə tutulmuş bütün texnoloji proseslər tətbiq olunmalı, istehsalatlar işləməli və tələb olunan məhsulların buraxılması olmalıdır. Sizə bu layihədə uğurlar və müvəffəqiyyətlər arzulayıram.